Bugün müharibənin çağdaş Qarabağ savaşının 4-cü gününü qeyd edirik və bugün ərzində təbii ki bir sıra vacib və önəmli hadisələr baş veribdir. Mənfur ermənilərin tərtəri raket ateşinə tutması, eyni zamanda Cəbrali ətrafında gedən döyüşlər və s. Biz irəliyən dəqiqələrdə bu barədə bir daha tarixi vərəqləyəcəyik və bizi izləyən tamaşaçıları məlumatlandıracağıq. Təbii ki Qarabağ savaşının çox önəmli bir ideoloji və tarixi missiyası var və bu tarixi missiya son 200 ildə Azərbaycanın itirdiyi torpaqları ilk dəfə olaraq geri qaytarmasıdır və bu torpağın geri qaytarılmasında təbii ki Azərbaycan əskərinin, Azərbaycan zabitinin, bir sözlə qazilərin və şəhidlərin canı və qanı bahasına əldə olundu. Mən istərdim proqramımızın növbəti hissəsində bizlə məhz çağdaş savaşın detallarını müzakirə edən digər qonağımızı sizə təqdim edeyim. Qonağımız birinci Qarabağ savaşının iştirakçısı, kəşfiyyat qrupunun rəhbəri olmuş Əbülfət Babayevdir. Əbülfət Babayev eyni zamanda Mingəçevir şəhər Qarabağ Qazilər İctimai Birliyinin təşkilat katibidir. Əbülfət müəllim, xoş gördük, sabahınız xeyir olsun. Bugün bizim şərəf tariximizin başlattığımız 44 günlük savaşın 4-cü günüdür. Mən istərdim biz bir il önceye bir qayıdaq və həmin dövrlərə bir nəzər salaq. Azərbaycan əskəri, Azərbaycan ordusu, onun Ali Baş Komandanının rəhbərliyi altında həyata keçirilmiş çox mühüm hərbi əməliyyat və tarixin şərəf səhifəsi. Buyurun. İlk öncə sizə ARB studiyasına dərin minnətlərimi bildirirəm bütün qazilər adından ki, siz tez-tez vaxtaşırı patriotizm, vətənpərvərlik mövzuları qoyursunuz. Döyüşçüləri, şəhid əllərini, ümumiyyətlə dövlət qarşısında olan xidmət olan şəxsləri dəvət edirsiniz. Gənclərimizin vətənpərvər böyüməsində çox əziyyət çəkirsiniz. İşlər görür. Buna görə dərin minnətdarlığımı bildirirəm. Sözə həm də başlamamışdan qabaq Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 4 günlük müharibədən gedir söhbət. Bizə dəstək olmuş türk xalqına, digər xalqlara və xüsusilə də Azərbaycan ordusuna, Azərbaycan xalqına göz aydınlığı verirəm, təbrik eləyirəm ki, 200 illik bir işğalı sona yetirildi və Azərbaycan bugün, belə deyək ki, qismən də olsa ərazilərini bərpa etdi. Niyə deyirəm qismən? Çünki mən bir qazi olaraq düşünürəm ki, bizim hələ o dövrdən, əski dövrlərdən 410 min kvadrat kilometr Təbrizimiz durur, Borçalımız durur, bizim Dərbəndimiz durur. İnşallah, inşallah. Və Qərbi Azərbaycan. Qərbi Azərbaycanımız durur, bəli, çox doğru deyirsiniz. İndi Ermənistan adlı ölkə var orada, tam doğru deyirsiniz. Deməli, bugünkü gündə aparılan bu işlərin gözəlliyi başa çatmasının ən böyük önəmi odur ki, indi vahid komandanlıq oldu. Bizim dövrümüzdə də döyüşlər gedirdi çılğın, siz özünüz onun gənc də olsanız şahid olmuşsunuz. Bundan da artıq gedirdi. Sadəcə olaraq biz vahid komandanlıq olmadı. Könüllü batalyonlar, belə deyək ki, şücaətlər göstərdi. Kifayət qədər o dövrdə milli qəhrəmanlarımız var, milli qəhrəman olmayan qeyrətli şəhid ballarımız var, qazilər var. Hansı ki, bugünkü gündə torpağın alınmasında onların da xidməti var. Həm etdikləri səlnamə nöqtəyi nəzərin, həm də yetişdirdikləri bala evlatları sayəsində. Atalar deyir ki, el gücü, sel gücü. Allah bizim Ali Baş Komandana ömür versin. O, el gücü, sel gücü yarattı. Azərbaycan xalqının Azərbaycan ordusu ilə vəhdətini yarattı. Xalq ordu, ordu xalq, Ali Baş Komandan da üzərində dəmir yumruq hazır və ölkənin ərazi bütövlüyü bərpa olunur. Bərpa olundu da deyərdim mən. İnşallah indən sonra da daha yaxşı olacaq. Mən bir şeyi də demək istərdim. Gənclərimizə, indiki gənclərə ki, hansı ki vətənpərvər kimi böyümələr onların borcudur, ona görə ki, bizim xalq sözün həqi mənasında ərazi kiçik olsa da böyük xalqdır, istər Nizamisindən, Füzuli, Nəsimi, Tuzi, elmi sahədə, istərsə də hər baxımından Mehmandarovdur, istər ondan da biraz irəli geçsək, Cavad xan 5 min ordu ilə 150 minli orduya qarşı çıxmışdı, Sultan bəy üzr istəyirəm xalqımızdan. Andraniki qıçının arasından keçirib qulağını kəsən kişidir Sultan bəy. Bunları unutmaq olmaz. Biz onların nəvələriyik, nəticələriyik. Qarabağ elə belə torpaq deyil ki, ya Qərbi Azərbaycan elə belə torpaq. Onlar bizim namus şərəfimizdir. Onun bir hissəsini azad eləmişik. İndən sonra gələn gənclərə də tövsiyəm odur ki, biz döyüşçülər də qabaqda olmaqla,
Qərbi Azərbaycanımızı azad edək, Təbrizimizi azad edək, Borçalımızı azad edək, Dərbənimizi azad edək və ulu babaların qarşısında olan borcumuzu yerinə yetirək. Düşünürəm ki, elə də olacaq, biz o addımlarla gedirik, çünki sağlam yoldayıq, dürüst yoldayıq, demokratik yoldayıq. Allah can sağlığı versin xalqımıza, indən sonra müharibə olmasın, hər şey, cənab prezident demişkən, masa arxasında olsun söhbət. Masa arxasında olmayanda dəmiruh yumruh hazırdır, xalq hazırdır, ordu hazırdır, cənab prezident hazırdır. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır. Çox həqiqətən qürur verici bir haldır bizim. Biz həm də o baxımdan xoşbəxt nəsilik ki, biz həmin bu tarixin şahidləri olduq, bu tarixin bir parçası olduq. Deyək ki, sizlər, sizin övladlarınız bu tarixin bir parçası oldu və həqiqətən də uzun illər keçəcək, əsrlər keçəcəkdir bu tarix şanlı səhifə olaraq, qızıl hərflərlə yazılmış bir səhifə olaraq xatırlanacaq və o nəsillər ötürüləcəkdir. Və təbii ki, qeyd elədiyiniz kimi 44 günlük savaş dönəmində Azərbaycan öz ərazi bütövlüyünü təmin etdi və bizim ama cənab prezidentin də vurğuladığı kimi bundan sonraki mərhələdəki missiyamız, işimiz masa üzərindədir, diplomatiya üzərindədir, ideoloji savaş üzərindədir, ideoloji informasiya savaş üzərindədir. Və belə olan halda bugün Azərbaycan qazilərinin, müharibə veteranlarının, eyni zamanda ictimaiyyətin, qeyri-hökumət təşkilatlarının, xüsusən medianın üzərinə çox mühüm bir yük düşür. Və bu yük nədən ibarətdir? Biz mənfur erməni yalanlarını ifşa eləmək, onların dünyanın gözünə o üfürdüyü ki, kül var, o dünyanın gözündən o külü təmizləmək ki, erməni kimdir? Bunlar əslində bir xalq, bir millət deyil, bunlar, mən belə ifadə eləyərdim, bunlar məxluqlar, analoğu olmayan bir məxluqdurlar. Çünki bunlar həm təbiətə qarşı terror törədirlər. Bunlar həm insanlığa qarşı terror törədirlər. Bunlar tarixə qarşı terror törədirlər. Bunlar elə bir çirkin addım yoxdur ki, bunu atmasın. Bu baxımdan ideoloji nöqteyi nəzərdən bu gün biz Azərbaycan cəmiyyəti olaraq daha hansı addımları atmalıyıq ki, ermənilərin üzərində o informasiya savaşında da üstünlüyümüzü təmin edək. İnqilab müəllim, çox doğru deyirsiniz. Mən diplomat deyiləm, nə də siyasətçi deyiləm, hərbiçiyəm. Ola bilsin ki, danışlarımda bəzilərinin xoşuna gəlməsin. Bizim televiziya tamaşaçıları var, Alazada bizə baxırlar, onları da salamlayıram. Yəqin uşaqlarda baxır, hamısına bir şey demək istəyirəm, dəqiqliyinə demək istəyirəm. Bizim Azərbaycanı hüquqi dövlət olaraq dövlət başçısı idarə edir. Bu hayları, bu hay sürülərini kilsə idarə edir. Gürcülərin özü də olsun. İncəməsin, indi strateji müttəfiq falan deyirlər. O saqqallı keşişlər, hamısı yığılmış keşişi dağdan ötürü yolu kəsirdər kil bundan qabaq. Bilirsiniz, bunlar hamısı kilsə edərlir bunları. Bu haylar elə belə bizim üstümüzə hürməzlər. Bunun arxasında duran anaiti uşaqları var, fransızlar. Bunların dini yoxdur kişi. Dünyada ən vəhşi xalq da nəyəsə inanır da, bir qəbilə də nəyə, ağazasa da inanır, bir qaloşasa da inanır. Amma bunlar anaitə inanırlar. Anait bizim xalq qoyub bilsin kimdir. Anayət kilsələrdə şərəb paylayıb, üzr istəyirəm xalqdan, şərəb paylayıb gündə 5-10-20 kişini yola salan erməni gözəlləridir. Dünyada ən pritonları bunlar yaradıblar. Bu erməni kimdir ki, nəsə eləyə? Bu quduz bir itdir. Bu quduz iti saxlayan, orusu var, fransızı var, bizim xalq bilməlidir bunu. Biz yani o dövrdə də döyüşəndə... O siyasi rejimlər zaman zaman ermənilərin... Mən deyirəm, mən siyasiyyəçi deyiləm, hərbiçiyəm, gördüyümü deyirəm. 92-93-cü illərdə Rus polkovniklərini biz tutmuşduq Ağdərədə. Bugün də tutulub onlar. Ola bilsin, dövlət başçısı Humanis Əliyev onları bıraxır. O dövrdə biz bıraxmadıq onları. Həqiqətən də bıraxmadıq. Biz o dövrdə də erməni kimdir ki, onlar Rus generalları idarə edir. Pula, anaitin qızlarına, bunlar anait partiyasıdır. Bunları kilsə edirlər ki, onlarda yoxdur partiya. Onlarda demokratiya yoxdur, insanlıq yoxdur. Ermənilər yadıza gələr, biz hələ əskiyyətdən danışıram, 80-ci illərdə. Əlimizin altında olublar, Svinarikdə, nə bilim, çörək yerində, Stalovada da dişləyiblər bunlar. Hansı erməni barmağını qatdalasın, desin ki, mən SSR-i vaxtı bir Azərbaycanlıya söz deyə bilmişəm. Tam səmiyyətlə deyirəm. Qoy telefonumu da verərəm, sizə qoy zəng edib desinlər mənə. Boş söhbətdir, bunların arxasında Rus generaladır, Fransa durur. Fransanın Macronu, üzr istəyirəm, 20 yaş özündən böyük bir qadınla ailə qurur. Bunun uşağı da yoxdur, uşağı olmayan, uşağı olan qədrin bilənməz. Biz türlər ailə sevirik, bizdə ailə üstü var. Bizim babalar, nənələr, gəlin, qız, oğul, bibi, xala, hamımız bir kömada yatırıq. Heç kim, heç kim, üzr istəyirəm, köm baxmır. Amma bunlarda yoxdur bu.
Bunlar gözlerle kızları seçirler ama bu hay sürüsü. Moskova'ya yollular, oraya yollular, buraya yollular, Fransa yollular. Bunlar devleti devletçi ona göre yoktu. Bunların dini yoktu. Bunlar demek dini yoktu bunların. Siyasetlerini de ahlaksızlık üzerinde. İş var ki siyasetleri bunların. Bütün ideoloji, siyasi konsepsiyaları elə özleri kadar da ahlaksızlığı ve siz onu dünyaya sırrına tek türlere eliblər onlar. Onlar Gürcü'ye de elib bunu. Rus'a da elib bugün de eliyirlər. Bugün denizin qırağını hamısını giyip alırlar. Rusları sıxıştırıp pul verip alala gedirlər. Sabah deyicilər bura bizimdir. Tam səmimiyyətlə deyirəm. Bunlar hakkında Karl Marx da deyib, Pushkin de deyib, en yaxşısını Lermontov deyib. Mən açmıram da, indi xalq oxuyan xalq, bizim xalq savadlı xalq, gözəl xalq. O dediğim adamların dediklerini oxusunlar, görsünlər Pushkin ne deyib bunlar hakkında. Lermontov ne deyib, Karl Marx, mən deməmişəm ki bunu. Biz ama həmişə onları quzaqlayıb, Allah qonağı deyib, süfrənin başında tuzdurmuşuq. Bizi çox sadə xalqıq, qəlbi geniş xalqıq. Əbifət mənim, demək biz bütün hallarda əsil erməni mahiyyətini, xislətini bugünkü nesile çatdırmalıyıq, özde detallarına kadar çatdırmalıyıq. Mütləqdir, birinci prioritet məsələ. Həm müharibə iştirakçıları eləməlidir, bunu bəli, həm iştimaiyyət eləməlidir, bunu Azərbaycan ziyalısı eləməlidir, Azərbaycan təhsil sahəsində çalışanlar etməlidir və Azərbaycan mediası eləməlidir. Təbii ki, bugün ermənilərin müəyyən dövrdə, son deyək ki 27-30 il civarında ermənilərin o təbliğat maşını işləyibdir. Onlar gəlin etiraf eləyək ki, o məsələlərdə bizi üstələməyə çalışıblar, amma 44 günlük müharibədə həm də bir həqiqət ortaya çıxdı. Bir nəfər bütün Ermənistanın siyasi ideoloji fəaliyyətinə qarşı mövqe qoydu ortaya. Bu da cənab prezident və təbii ki o verdiyi müsahibələrlə, hamımız baxırdıq. O çıxışları ilə sanki tək başına o ideoloji savaşa, o çirkin savaşa cavab verdi və bununla təkcə özünü demokrat sayan, nə bilim, dünyaya insanlıq və demokratiya dərsi keçən insan hüquqları anlayışını bizə sırmağa çalışan o böyük güclərə də çox ciddi mesajlar verdi. Onlara çox, necə deyərlər, təs şillə vurdu. Onları necə lazımdır yerinə oturtdu. Və təbii ki, biz də ictimaiyyət olaraq, cəmiyyət olaraq bütün hallarda bu ideoloji işin həyata keçirilməsində əlimizdən gələni eləməliyik. Çünki nə qədər ki biz tariximizi yaxşı bilməyəcəyik, nə qədər ki tarix həqiqətləri dərk etməyəcəyik, nə qədər ki eyni zamanda düşmənimizin tarixini də öyrənməliyik, çünki ona havadarlıq eləyən gücləri bilməliyik. Mən yenə qayıtmaq istəyirəm son 3-4 gündə cənab prezidentin həm Anadolu agentliyinə verdiyi müsahibə, eyni zamanda Rusiyanın hərbi jurnalına verdiyi müsahibədə çox ciddi məsələlər qoydu cənab prezident ortaya və bununla da bir daha həm Ermənistan cəmiyyətinə, eyni zamanda Ermənistanı dəstəkləyən, ona havadarlıq eləyən güclərə də lazım olan xəbərdarlığını elədi. Bugün əslində xalqların gücü onun sayının çoxluğu ilə ölçülmür. Bəli. Bugün xalqların gücü heç də onun çoxlu hərbi texnikaya malik olmasına hesablanmır. Bugün xalqın, millətin gücü onun iradəsidir, onun təpəridir, onun ortaya qoyduğu mövqedir ki, bunu da Azərbaycan xalqı, Azərbaycan türkləri və Azərbaycanda yaşayan bütün etniklər bir Azərbaycançılıq ideologiyası, Azərbaycançılıq məfkürəsi altında birləşdi. Etnik kimliyindən asılı olmayaraq bu torpağın bütövlüyü uğrunda öz canını fəda elədi. Mən sizə minnətdaram. Sonda hansısa bir müraciətiniz varsa buyurun və bununla da biz artıq keçid alaq növbəti qonağımıza. Mən bir daha xalqımızı, Türk xalqını sağ olsun dəstək verib, digər adını çəkmədiyim insanları 44 günlük zəfərdə etdikləri zəfər bayramından təbrik edirəm. Gənclərimə də, gənclərin hamısına da tövsiyəm odur ki, yaxşı oxusunlar, tarixi öyrənsinlər, vətənpərvər olsunlar, harda olmalarına nasıl olmayaraq Azərbaycanı düşünsünlər. Çünki bizim bu ulularımız qarşısında müqəddəs borcumuzdur. Hər yerdə şərəf layiqəti qorusunlar. Azərbaycan xalqı yer kürəsində dəsti xətti olan xalqdır. Biz də onun nümayəndəsiyik. Bizim borcumuzdur ki, onları qorumaq, xalqımızı qorumaq. Sağ olun, var olun.